Gördüyünüz bunlar may böcəyinin sürfələridir. Peyinli bir torpaq sahəsindəyəm. Yəni hara əlimi atsam, torpaq peyinlidir və təbiiliyi görürsüz. Yəni peyin həqiqətən də əvəz edilməzdir və qurdun da çıxmağını gördünüz. Təbii qazdım və qurdun çıxmağını gördünüz. Bir torpaqda qurd varsa, o torpaq həm münbütdür, həm də canlıdır. Amma peyin kənd təsərrüfatında əvəz edilməz bir üzvü gübrədir. Amma bir məsələ var ki, bu cür may böcəklərin larvaları, bəzi xəstəliklər, bəzi bakteriyalar, alaq toxumları olduğuna görə peyini biraz bizə mənfi tərəfi var. O da düzgün vaxtda istifadə etsək, yarı çürümüş halda. İstifadə etsək, onda peyinin bizə faydası olacaq. İndi mən bu may böcəklərini öldürmürəm, çünki bura heyvanlar üçün örüş sahəsidir. Amma belə kartof əkini üçün olsaydı, məcbur bunları öldürməli idim mən. Çünki bunlar köklər, incə telli, incə qida maddələr mənimsədiyi bitkinin o köklərini gəmirərək yeyirlər ki, qidalanırlar. Amma mən öldürmürəm, dediyim kimi heyvan otlaq sahəsi olduğu üçün. Sağ olun, var olun.